Dəyərli kanal izləyicilərimiz, hal-hazırda Masazır qəsəbəsində, 2-ci böyük araz markete yaxın bir yerdə, 2 sota yaxın torpağın içində 4 otaqlı tam keyfiyyətlə tikilmiş həyət evi təqdim edirəm sizlərə. Evin üz görünüşünü görürsünüz hal-hazırda, ev yerdən kürsülüdür, həyəti də çox genişdir, 2 sota yaxın torpağın içindədir. Təmirə aid işlər demək olar yekunlaşıb, evin bu hissəsində də ağaç üçün, gül üçün yer nəzərdə tutulub, çox səliqəli iş görülür. Qaz, su, ışıq, kanalizasiya, hər bir şey var və yerləşməsi çox rahatdır, yola yaxındır. Bu da evin yanından olan hissəsidir. Bu belə həyəti var. Rahat şəkildə iki maşın yerləşəcək oturub durmağa yerdə qalır. Yan yörə hamısı tam yaşayışdır. Evin üz görünüşünü bir daha göstərim sizlərə bu hissədən. Tam səliqəli, gözəl, təmirli bir həyət evidir, 4 otaq evdir. Bax, bu hissədə də evin kombi üçün çıxış verilib. Yəni, çölün bu hissəsindən və yaxud da digər bu hissəsindən kombini quraşdırmaq olur. Bu da cərəyanıdır. Keçirim evin içində olan şəraiti göstərəm. Qiymət videonun daxilində deyiləcək. Sonra izləməyinizi tövsiyə edərdim. Hal-hazırda evin içindəyik. Bax, dəhli hissəsidir. İkinci mərtəbə qalxan pləkəni görürsünüz. Əvvəldə dediyim kimi təmir tam başa çatıb. Döşəməsi taxta polu üstü laqdır. Hissədən ümumi giriş qapı hissəsidir. Və pləkənin altında da əlavə boş hissəsi var. Buranı göstərim sizlərə. Evin qiyməti deyiləcək və qiymətdə də endirim olacaq. Və bu da pləkənin altında olan bir hissəsidir. Lazım əşyaları yığmaq üçün. Qapılar da gözəl keyfiyyətli qapılar seçilib. Bu hissədə istəyirəm mətbəxi göstərim sizlərə. Çox geniş, gözəl mətbəxi var. O belə genişdir, şıxlıdır. Pəncərələr hamısı şıxlıdır. Mətbəx mebel üçün nəzərə tutulmuş yerdir və mebelin altı da betondur. Olmayanlara qismə çox gözəl bir evdir və burada da evin hamam otağıdır. Tam təmirdir, aksesuarlara danışıq əsasındadır. Yəni, quraşdırıq vermək də mümkündür. Alıcı öz istəyinə uyğun seçib, gətirib quraşdıra bilər. Bu da evin qonaq otağıdır. Gözəl, geniş qonaq otağıdır. Sözün həqiqə mənasında şıxlıdır. Divar kağızları, səliqəli kağızlar seçilib. Evin, əvvəldə dediyim kimi, 1-2 mərtəbənin arası monolit betondur. Və bu hissədə də evin kondisioner üçün nəzərdə tutulmuş cərəyan xətti atılıb. O, belə bir geniş qonaq otaqdır. Ev ümumi 4 otaqdır və evin içi 155-160 kvadrata yaxın evin içidir. Əvvəldə dediyim kimi gözəl keyfiyyətli möhkəm qapılar qoyulub. Mən bu ünvandan qalxıram 2-ci mərtəbədə olan şəraiti sizə göstərim. Və qalxmışıq 2-ci mərtəbəyə, bu hissədə 3 yataq otağıdır və hamam otağı var, 2-ci mərtəbə aid olan. 2-ci mərtəbə aid olan hamam otağıdır. Qiyməti də naxt satılır. İlkin olaraq 80.000 manata deyilir. O, belə bir yataq otağıdır. Və bu evin 3 yatağı var, 3 qonaq otağı var. Və bu da eyni və böyük yataq otağıdır. Yataq da sıraxan şəkildə yerləşəcək. Və burada da evin sonuncu yataq otağıdır və eyvana da çıxışı var. Sonuncu yataq otağı uşaq yatağıdır, uşaq üçün nəzərdə tutulub, deskidir, balkondakı birbaşa səhətinə baxır. Bir daha qiymətli təşkil üçün deyim, 80.000 manatdır. Qiymətdə yerində baxandan sonra rahat şəkildə endirim olacaq və yola yaxın bir yerdə yerləşir. Olmayanların qismət çox gözəl evdir, çox gözəl 4 otaqdır. Sonra qədər izlədiyiniz üçün təşəkkür edirəm. YouTube kanalımıza da abunə olmağı unutmayın.